1990-cı il təvəllüddə Masallı rayonunun Məşəd Əzmər küçəsində göz açmışam. Mən hal-hazırda dərdimi heç kimə deyə bilmirəm. Dövlətim sağ olsun, dövlətimin atasının yeri cənnət olsun, rufu şad olsun. Dövlətimiz gözəl dövlətdir. Dövlətin işçiləri bəziləri rüşvətdən yeyirlər, rüşvət yeyirlər. Mənim hal-hazırda kişi balam var. Oğul böyüdürəm əsgər. İnşallah əsgər yola salacaq. Mənim evim yox, yurd-yuvam yox qalmaya, kiralarda qalıram. Ev pulum verə bilmirəm, qaz pulum verə bilmirəm. Heç nə kirayətim yoxdur. Ev pulum 150 manatdır, 100 manatdır tapıb verə bilmirəm. Toylarda padavat çişdirirəm. Özüm xəstəyəm, özüm dərmanla yaşayıram. Yoldaşım 3-cü qrup əlildir. Özüm 3-cü qrup əlindəm. 110 manat yoldaşım alır, 110 manat mən alıram. Bilmirəm, ailə saxlayam, bilmirəm, ev pulu verəm. Qız məktəbə yola sallam. İmkanım yoxdur yaşamaya. Sizdən xahiş edirəm, birinci şərt olmayıdan, dövlətim başda olmayıdan ümidim sizsiz. Ümidimi kəsməyin. Allaha ümid vermişəm, ümidimi də sizdən istəyirəm. Mənə köməklik edəsiniz. Cənab başçının yanına girmişəm, Masallı rayonuna. Başçı ləqəl-ləqəl söhüşlər söhüb, mən sənə ev verməli duyam, sənə yurd verməli duyam. Xahiş edən mən sizdən çox şey istəmirəm. Bir balaca torpaq verərdiniz mənə, özüm üçün çadır qurub yaşayardım. Allah sizdən razı olsun, Allah sizi qorusun. Sağ olun.